Hərbi informasiya kanalı Dado79 təqdim edir. Военно-информационный канал Dado79 представляет. Biz Ermənistan ordusunu çöktürdük. Və eyni zamanda Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlara da dərs verdik. Paşinyan son 2 il ərzində öz ölkəsini məhv edib və onda sadəcə olaraq fikirləşir ki, necə öz canını qurtarsın erməni xalqının qəzəbindən. Biz Kaçaryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmusuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Və əgər kapitulyasiya aktı Ermənistan tərəfindən imzalanmasaydı, özləri bilirlər nə ilə qutaracaqdı bu müharibə. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Və bundan sonra artıq heç kim bizimlə ultimatum dili ilə danışmayacaq. O cümlədən rəzil vəziyyətdə olan Paşinyan 7 şərt bizə irəli sürdü. Başına vurduq bütün o şərtləri. Nə oldu o şərtlər? Mənim bir şərtim var idi. Rədd ol, çıx get. Və o şərtə əməl edildi. Güc hesabına, birlik hesabına, İgidlərimiz hesabına, şəhidlərimiz hesabına. Bu qədər. Kanalımıza abunə olmağı və kommentariya yazmağı unutmayın. Что думаете вы? Пишите в комментариях. Спасибо за просмотр. До новых встреч!